Ən çox müzakirə olan mövzu müəllimlərin işə qəbul, yəni MİQ-dən keçmiş müəllimlərimizin sertifikasiya cəlb olunması məsələsidir. Burada bir qədər səbirli olmağı istəyərdim ki, həmkarlarımdan səbirli olsunlar. Niyə görə? Çünki bizim ilkin yəni planımız müəllimlərin işə qəbulundan keçmiş adamların bir daha sertifikasiyaya ən azı 5 il cəlb edilməməsi idi. Çünki bu adamlar onsuz da müəllimlərin işə qəbul imtahanından keçib və onları bir daha təkrar sertifikasiyaya cəlb etmək müəyyən mənada iki dəfə insanı eyni qurum tərəfindən imtahan etmək yəni məntiqli və düzgün deyildi. Hal-hazırda əmək haqqında olan artımlar tətbiq edildiyinə görə müəyyən mənada bəlli bir müddətdən sonra indi bizim bir problemimiz nədən ibarətdir? Sertifikatlaşma imtahanları ilə müəllimlərin işə qəbul imtahanlarının bir-birindən fərqli olduğuna görə kimi 10%, kimi 35% ödəmə problemi də var. Çünki biz müəllimlərin işə qəbul imtahanı bir qədər fərqli imtahandır. Onun məntiqi və mahiyyəti başqadır. Müəllimlərin işə qəbul imtahanının məqsədi və məntiqi insanı işə götürməkdir. Yəni ona görə bu imtahan müəyyən mənada daha çox namizədlərin arasından kimi işə götürək sualına cavab axtarır. Sertifikasiyada olan imtahan mərhələsinin mahiyyəti isə biraz başqadır. Burada artıq işləyən insanların bir-birindən fərqləndirmək mahiyyəti yəni daşıyır və kim daha yüksək nəticə göstərirsə, onun əmək haqqısı daha da artır. Yəni uzun sözün qısası müəllimlərin işə qəbul, yəni MİQ müsabiqəsindən son illər ərzində keçmiş müəllimlərin də əmək haqqısına bu yəqin ki tətbiq ediləcək. Sadəcə olaraq bunun mexanizmini biz işləyib hazırlamalıyıq. Bu mexanizm işləyib hazırlamaq üçün sertifikasiyanın birinci mərhələsini etməliyik ki, həmin o şkalaları başa düşək, yəni mövcud olan müəllimlərə. Çünki əks halda biz ədalətsizlik edə bilərik ki, kimin maaşının 10%, kimin maaşının 35% artması ilə bağlı müəyyən mənada suala tam cavab vermək bu gün mümkün deyil. Ona görə iki şeydən biri olacaq, ya həmin müəllimlər də sertifikasiya buraxılacaq, belə deyək ki, öz əmək haqlarını artırmaları üçün və yaxud da əmək haqlarını artım əlavə etmək üçün və ya müəllimlərin işə qəbulunda olan balları biz sertifikasiya ballarına uyğunlaşdırmaq üzərində işləyib bir təklif edəcəyik.